Azərbaycan ordusunda müxtəlif qoşun növlərinin cəlb edilməsi ilə keçirilən təlimlər davam edib. Təlimin niyyətinə uyğun olaraq, əməliyyatlarda ateş dəstəyi həyata keçirəcək tank bölmələri təyin edilmiş məntəqələrə çıxaldıqdan sonra növbəti mərhələyə hazırlıqla bağlı tapşırıqlar icra ediblər. Daha sonra təlimlərdə döyüş aviasiya vasitələrinin yer dəyişməsi həyata keçirilib. Daimi dislokasiya məntəqələrini həyəcan siqnalı ilə tərk edən raket və artilleriya bölmələri təyin edilmiş marşrutlarla hərəkət ediblər.